Devam edirik. Turizm sənayesi nümayəndələrinin Ağdam rayonuna səfəri təşkil olunub. Səfərdə Azərbaycanda fəaliyyət göstərən turizm şirkətlərinin və otellərin nümayəndələri, həmçinin bələdçilər və turizm blogerləri iştirak ediblər. Turizm sənayesi nümayəndələri Ağdamda imarət kompleksinə, çörək müzeyinə, dram teatrının qalıqlarına baxış keçiriblər. Eləcə də Şahbulaq qalası, Ağdam Cümə məscidi və Qiyaslı kəndindəki məscid ziyarət olunub. İştirakçılar ermənilər tərəfindən törədilən Urbisid aktının nəticələrini müşahidə ediblər və rayonun mövcud turizm imkanlarını qiymətləndiriblər. Turizm aləmində dark turizm, yəni qara turizm deyilən bir termin var. Həqiqətən bugünkü gün Qarabağ, yəni Ağdam bölgəsi və bütün Qarabağ bölgəsi bu vəziyyətdədir. Biz də turistlərə, yəni ki, bu növ turizmi göstərməliyik. Yəni ki, erməni vəhşiləri nə günə bu gözəl quyuşlarını salıblar. Gələcəkdə artıq buradakı infrastruktur məsələləri, təhlükəsizlik məsələləri təmin olunduqdan sonra mən düşünürəm ki, Qarabağın Ağdamı biz yeni turizm destinasiyası olaraq turistlərə təqdim edə biləcəyik və turizmçilər də, turizm şirkətləri də yeni marşrut xəttləri hazırlayaraq öz turistlərinə buranı təqdim edə biləcəklər. İştirakçılar Ağdam şəhəri də daxil olmaqla rayonun yenidən qurulması, bərpası istiqamətində görülən işlər və buranın turizm imkanları ilə də tanış olublar. Birinci növbədə biz sənayeni tanış eləməli idik bizim düşmənlərimiz törətdiyi vəhşiliklə, vandalizmlə bağlı idi, o görməlidirlər bunu. İkinci növbədə də biz sənayeni tanış eləmək istəyirdik Qarabağın turizm potensialını. Qarabağın çox zəngin turizm potensialı var və gələcəkdə biz əlbəttə ki, potensialı biz çox səmərəli istifadə eləməliyik. Yolumuz Ağdama adlanan səfərlərin rayonun minalardan təmizlənmiş digər hissəsində də həyata keçirilməsi planlaşdırılır. Bu səfərlər xüsusi qaydalara əsaslanmaqla təlimlərdən keçmiş bələdçilər, sürücülər və təşkilatçıların nəzarəti altında təşkil olunacaq. Səkinə Hacıyeva, xəbərlər.